الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه أجمعين أما بعد عنكبوت سورة 45. آيسنده الله عز وجل buyurur إن الصلاة تنهى عن الفحشاء والمنكر حقيقة النماز fahişelikten ve münker emellerden çekindirir. Hakikaten namaz fahişelikten ve münker emellerden çekindirir. İlm ehli der ki, eğer bir insan Allah'ın farz ettiği, vacip ettiği beş vakit namazı erkanlarıyla, şertleriyle, vacipleriyle hususuyla eda ederse o kıldığı namaz onu münker emellerden, münker sözlerden ve bütün fahişelikten onu koruyar. Hadis var kardeşler ama Şeyh Albani rahimahullah hadisi zayıfleştirip silsile Daif kitabında hadiste böyle gelir ki Peygamber sallallahu aleyhi ve sellem buyurur ki, o kişi ki onun namazı münker emellerden çekindirmir, o kıldığı namaz ona fayda vermir. Bu manada hadis var. Veyahut da o kıldığı namaz onu Allah'tan uzaklaştırır. Böyle bir manada hadis var. Lakin Şeyh Albani rahimahullah hadisin sahih olmadığını deyir. Ona göre ayada bu hadiste olan mana var ki insanın kıldığı namaz insanı pis ve münker amellerden çekindirir. Ona göre eğer görseniz ki bir Müslüman namaz ehlidir ama günahlarda ısrarlıdır, fahişe ve münker ameller etmekte devamlıdır, bilin ki həmin insan Allah'ın vacib ettiği namazları güzel şekilde eda etmir. Bu əlamətlərdəndir ki həmin insan Allah'ın vacib ettiği namazları güzel şekilde eda etmir. Çünkü erkanlarıyla, şartlarıyla, vacibleriyle, hususuyla bir insan namazı eda ederse mütlek ve mütlek o kıldığı namaz onu pis əməllərdən, münker əməllərdən çəkindirir. Mütlek. Ona göre kardeşler, neyin ki tek namaz kılmak? Namazı kılarken senden talep olunan şekilde kılmalısın. Sana nece talep olunsa o şekilde kılmalısın. Nece isteyirsen öyle değil. Ona göre vaciptir namazın hükmünü bildiğin kimi namazın erkanlarını da bilesen. Vaciptir namazın şartlarını da bilesen. Vaciptir namazın vaciplerini de bilesen. Ve hatta namazı huşuyla kılmak için yardım eden vesileleri de bilmelisin. Hatta kıldığın namazdan faydalanasın. En pis şey bilirsiniz nedir kardeşler? En pis şey odur ki bir insan əməl edir ve yorulur, zähmet çeker. Kıyamet günü onun savabını almıyor. Bunu fikir verin, bunu tekrar diyeceğim. Bunu hem ezberleyin, hem ağlınızdan çıkartmayın, hem de bütün etrafınızda olan insanlara bunu deyin ve başa salın. Hatırladın tez tez. En pis şeylerden biri odur ki, bir insan zähmet çeke, emel eder. Zähmet çeke, emel eder. Ve kıyamet günü onun sevabını almıyor. En pis şey budur. En pis şeylerden biri budur. Yana yana oruç tutasan, yana yana Allah yolunda büyük emeller edesen, kıyamet günü onun sevabını almayasın. Bu iki şey olduğu zaman olur. Emel edip yorulursan ama sevabını almırsan. İki hal. Birincisi, o emeli Allah rızası için etmediğin halda. Hansı halda kardeşler? Allah rızası için etmediğin veya edilmediği halda.
Bu iki kısma bölünür. Biri var, sen müsəlmansan, müsəlman olduğun halda, lakin o əməli Allah rızası üçün etmirsən, həmin əməlin sana qalan sadəcə zəhmətin olur. İkincisi də insan mürtəd olduğu halda. Əməl edirsən, əməllər edirsən və sonra İslam dinini tərk edirsən, mürtəd olursan, küfrü seçirsən imandan sonra, şirki seçirsən tövhiddən sonra. Onda da sənə qalan sadəcə zəhmətin olacaq. O qiyamət günü savab almayacaqsan. Yaxud da almayacaq. İkinci, nə zaman insana qalır zəhməti, savab almır? İnsan əməli edir. Amma şərtləri ilə, rukunları ilə, vacibləri ilə etmir. Şərtlərinə, rukunlarına, vaciblərinə həmin əməli riayət etmir. Məsələn, bir insan oruç tutarsa, qardaşlar, misal üçün. Bir insan oruç tutarsa, şərtlərindən biri nədir? Şərtlərindən biri odur ki, həmin insan niyyət eləsin. Tamam mı? Əgər bir insan Allah rızası üçün oruç tutmağı, Allah rızası üçün tutmursa və yaxud da bu niyyətdə deyilsə, diyeta üçün tutur və yaxud da mən də oruç tuturam deyə tutursa, bu insana fayda verəcəkmi? Və yaxud da bir insan, qardaşlar, namaz qılırsa gündə 5 vaxt. Bilirsiniz, namaz qılmaq elə asan deyil yəni. Bir gün, iki gün qılmaq olar, amma namaz ömürlük vacibdir və hər gün. Əgər bir insan namaz qılarsa, amma dəstəməz almır. Zəhmət çəkib namaz qılır, amma dəstəməz almır. Və yaxud da dəstəmazı doğru almır. Məsələ, deyir ki, mən ayağımı yumayacağım, imtina edir. Və yaxud da bir insan namaz qılır, dəstəməz də alır. Amma namazın rükunlarını etmir. Məsələ, təkbir atıb ehram gətirməmiş başlayır namazı. Və yaxud da bu insan, məsələ, səcdənin birini etməkdən imtina edir. Deyir ki, mən bir səcdə edəcəm kifayətdir. Bu insan həyatı boyu namaz qılsa da, bu insan namazı keçirirmi qarşı? Xeyr, xeyr. Bu insanın əməli qəbuldur mu? Çəkdiyi zəhmətə görə qiyamət günü savabını alacaq mı? Xeyr. Ona görə mütləq və mütləq qardaşlar, insan düşünməlidir ki, zəhmət çəkirsə madən, onun əcrini almaq istəyirsə madən, mütləq gərək şəriətə uyğun şəkildə olmalıdır. Deməli, namaz məsələsinə gəldikdə isə, qardaşlar, əgər bir insan gerçəkdən namazdan faydalanmaq istəyirsə, Allahın əmr etdiyi şəkildə əda etməlidir namazı. Namazı əda edərkən, namazla ilgili bağlı olan məsələlərdən biri də odur ki, namazı sən cəmaat şəkilində əda etməlisən. O yerdə ki, cəmaat namazı var, o yerdə ki, məscid var, sən orada bunu cəmaat şəkilində əda etməlisən. Evdə yox. Evində, dükanında, orada, burada, kafelərdə, barlarda deyil. Namazı ibadət etmək üçün məscidə, yəni ki, özünü məscidə yönəltməlisən. وَاَنَّ الْمَسَاجِدَ لِلَّهِ فَلَا تَدِعُمَ اللّٰهِ اَحَدًا Həqiqətən, məscidlər Allahındır, orada Allahdan başqasını çağırmayın. Yəni, məscidlər Allahındır, Allahı orada çağırın. Orada Allahı çağırın. Yəni, başda olan çağırışlardan, ibadətlərdən bir namazdır. O demək, deyil ki, yəni, ancaq ibadəti biz məsciddə eləyirik, zikri məsciddə eləyirik, Allaha duanı məsciddə eləyirik. İbadət hər yerdə olur. Amma xüsusi ilə namaz vacibdir ki, məsciddə olsun, cəmaat şəkildə. Və həmçinin qardaşlar, namazları bir insan məsciddə qılmağa həris olarsa, namazları bir insan qılmağa məsciddə həris olarsa, o insan namazı vaxtında qılmış hesab olunur həmçinin. Namazı vaxtında qılmağa həris olmuş hesab olunur həmçinin. Aydındır mı? Və namazların şəriətdə, namazların, hansı namaz, namazların hamısı önəmlidir. Amma xüsusi ilə bəzi namazlarda əksər insanlar səhlənkarlıq etdiklərinə görə bəzi namazlara daha çox önəm vermək lazımdır ki, hətta sən də onlar kim səhlənkarlıq etməyəsən. İnsanların ən çox səhlənkarlıq etdiyi namazlar, qardaşlar, əvvəlki dövrlərdə fəcr namazı ilə yastı namazı, işə namazı idi. Nə üçün? Çünki o vaxtda hər yer zülmət olurdu, qaranlıq olurdu, insanlar ya getməyə ərmirlərdi, ya getməkdən, qaranlığın zülmətindən qorxurlardı və yaxud da münafiq idilər deyə, görünmürlər deyə, o zaman kimsə kimi tanımır deyə, o zaman nə edirlərdi? Fürsətdən istifadə edərək getmirlərdi.
İndi də elədir. İndi ola bilsin işıqlar var, yollar asfaltda, maşın var, gedirsən və s. kimi. Amma indi də, necə ki hədisdə gəlib, hədisdə gəlmişdir, indi də ən çətin namazlardan biri də fəcrlə qalır nə? Əsr namazı. Hər ikisində də bəzən yuxu var və yaxud da yorunuqluğu var. Ona görə qardaşlar, hədis var, Peyğəmbər s.ə.v-dən insanları təşviq eləyir, yönəldir ki, fəcr namazının, işə namazını qılın, böyük savab var. Hədis var ki, qılmayanları qınamaq var. Tərqib və tərqib deyilər buna. Məsələ, tərqib olan hədislərdən Osman İbni Affan radiyalarının hədisi, hədisi İmam Buxari Müslim rivayət edir. Peyğəmbər s.ə.v buyurur ki, kim işə namazını cəmaatla qılarsa, o, gecənin yarısını namaz qılmış kimi. Gecənin yarısını namaz qılmış kimidir? Kim sübhü namazla, fəcr namazını cəmaatla qılarsa, bütün gecəni təcrüd namaz qılmış kimi, bütün gecəni namaz qılmış kimi savab qazanır. Hədisi kim rivayət edir? Osman ibn Affan radiyallahu anhu. Üçüncü nə? Xəlifə. Üçüncü xəlifə. Abu Hurayra'dan hadis var. Hadis-i İmam Buhari Müslim rivayet ediyor. Peygamber sallallahu aleyhi ve sellem buyurur ki: "Eğer bilseler." Diyelim bu hadiste bilseler kelimesinin başdır. "Lev ya'lemuna." Eğer bilseler işe namazıyla, yastı namazıyla, fecr namazının ecrini onlar bu namazı şahit olmak için, bu namazı cemaatle kılmak için savabı itirmesinler diye imehliye rehberlisi gelirler. İmehliye rehberlisi gelirler. Başka bir rivayette gelir kardeşler. Hemcin Ebu Hureyre radiyallahu anh'dan hadis-i İmam Buhari Müslim rivayet edilir. Peygamber sallallahu aleyhi ve sellem buyurur: "Ethqalus salati alel munafiqin salatu subhi vel atama. Velau alimu ve yaqtu velau ya'lamuna ma fihima la atawhuma velau habwa." Münafıklara en ağır olan namaz sübh namazıyla işə namazıdır. Eğer onlar bu iki namazda olan fəziləti bilsəydilər, iməhləyərək də olsa gələrlərdi. Ona göre Abdullah ibn Mes'ud radıyallahu anh dedi ki: "Mən onu gördüm ki, Peyğəmbər sallallahu aleyhi ve sellem sahabələrindən hansılar ki məscidə yeriyərək gələ bilmirlərdi, iki kişinin ortasında onları yüklü olaraq, iki kişinin ortasında onu götürüb gətirib məscidə qoyurlardı. Gələ bilmir. Amma oğluna, uşağına, ətrafına deyirdi ki, xahiş edirdi ki, məni də aparın. İnsanların deyir, belində də olsa gəlib onlar fəcr namazını, sübh namazını qılardı." Peyğəmbər sallallahu aleyhi ve sellem sahabələri belə idi qardaşlar. Çox önəm verərlərdi namazlara, cəmaat namazlara, məsciddə qılmağa. Abdullah ibn Mesud radiyallahu anh deyir ki, biz o gün, yəni Məhəmməd Peyğəmbərin sallallahu aleyhi ve sellemin sahabələrinin halından danışır, deyir, biz o gün cəmaat namazını qılmayana məlum, açıq-aşkar, heç şübhə olmadan münafiqlər kimi baxardıq. Nifakı belli olan şekilde bakardık ki, bu insanlar cemaat namazı kılmırsa, bunlar açık aşkar halis münafık kimi. Biz böyle bakardık. Yani Peygamberin sahabeleri cemaat namazını kılmayanlara münafık kimi bakardı. Ona göre kardeşler, mescidlerin kadrini, kıymetini bilin. Mescidlerden insanları uzaklaştıran insanlara kulak vermeyin. O kesler ki mescidleri küçümseyir. Məscidləri tərk etmək üçün bahanələr uydururlar və insanları məscidlərdən soydurlar. O insanları dinləməyin. Ya o insanlar dinin düşmənləridirlər, münafıqlardırlar. Ya o insanlar əslində İslamın əleyhinə anti-İslam olan adamlardır. Ya da o insanlar təkfir xəstəliyinə düşər olmuş insanlardır. Üç qisimdən qırağa çıxmır. O kəslər ki, insanları məscidlərdən çəkindirirlər. Əhl-i sünnənin məscidlərindən çəkindirirlər. Onlar üç qismindən biridir. Ya kafirdirlər, ya münafiqdir, ya da təkfirçilər. Başqa yol yoxdur.
İnsanların qəlbini birləşdirən, müsəlmanları bir-birinə sevdirən məkanlardan biri məsciddir. Allahın insanı Allaha sevdirən səbəblərdən biri məsciddir. Müsəlmanları izzətinə, qüvvəsinə səbəb olan şeylərdən biri cəmaat namazıdır, məsciddir. Dağılandan sonra, hər bir tərəfdə olduqdan sonra qurta quşa yem olur insan. Məscidə gəlməyəndən sonra imanın ləzzətini harda dadmalısan? Qardaşları harda görməlisən? Sənin dərdini kim hardan bilməlidir? Nə qalır ortada? Barda, kafedə, restoranda, yollarda, poez vağzanda, harda gör, belə yerlərdə görüşəcəksən cəmaatına? Qardaşlarını harda görəcəksən? Kiçik bahanlara görə, qeyri-şəri, qeyri-islami bahanlara görə məscidlərin adını dirar qoyurlar, məscidlərin adını belə-belə cəmaat çəkindirirlər. Düzgün deyil, qardaşlar. Ona görə, məscidlərin dəyərini, qiymətini bilmək lazımdır. Allah buyurur, وَاَنَّ الْمَسَجِدِ لِلَّهِ Məscidlər Allahındır. Nə sənin, nə mənim, nə onun, nə kiminsə evi deyil. Bu Allahın evidir bu. Allahın evidir bu. Bu Allahın evidir bu. Allahın evindən sən qeyri-islami səbəbə görə insanları yayındırmağa haqqın yoxdur. Kim olursan ol. Ona görə əksər bu insanları çəkindirənlərə baxın, görün, bunlar əslində elm adamlarıdır mı? Yoxsa mütəalimlərdir, özünü elmli kim göstərənlərdir mi? Kimdir bunu çəkindirən? İmamları haqsız yerə təkfir eləmək, məscidləri haqsız yerə şəri olmadan dırar görmək, məscidləri gözdən salmaq, cəmaatı dağıtmaq, əhlisinə mənhəci deyil bu. Hicrət və təkfir cəmaatı əsas bu şeylərlə məşğuldur. Sünnə məscidlərini qorumaq lazımdır, qardaş. Bu cəmaatın qüvvəsinə, birliyinə, mehriban olmalarına, izzətli olmalarına səbəb olan amillərdən biridir. Əgər bu şey olmadısa, onda hər bir tərəfdə qalır. Peyğəmbər s.ə.v. deyir ki, cəmaatdan ayrılan, necə ki, sürdən ayrılan qoyun, necə ki, canavara yem olur, cəmaatdan ayrılan insanlar da şeytana yem olur. Hədisdir bu. Bu mənada hədis var. Ona görə qardaşlar, məscidə bağlanmamız lazımdır. Məscidlərə bağlanmamız lazımdır. Cəmaat namazına həris olmamız lazımdır. Namazı gözəl şəkildə, huşu ilə, ixlasla, cəmaatla, ərkanları yerində, şərtləri yerində, vacibləri yerində gözəl şəkildə əda etməmiz lazımdır ki, hətta biz salih insanlardan ola bilək, təqvalı, imanlı insanlardan ola bilək, Allahın sevgisinə nail ola bilək. İnsan evində, əgər məscid, bir yerdə məscid varsa, əzan eşdilirsə, cəmaat namazı qılınırsa, bununla bərabər sən evdə namaz qılmaq istəyirsənsə, əmin ol ki, sən hər namaz vaxtında qıla bilməyəcəksən. Peyğəmbər s.ə.v. soruşurlar ki, ən əfzəl əməl hansıdır? Peyğəmbər s.ə.v. vaxtında qılınan namaz. Vaxtında qılınan namaz. Ona görə qardaşlar, baxsaq namaza önəm verməyənlər, namaza önəm verməyənlər ya münafiqlərdir, ya da iman baxımından sıfır olan adamlar. İmanı çox zəif olan adamlar. Yəni, imanı zəif olan adamlar. Namazı heç qılmayanlar kimlərdir? Məscidə gəlməyənlər kimlərdir? Namazı qılmayanlar kimlərdir, qardaşlar? Kafirlər. Kafirlər. Münafiqlər, dəlilər və üzürlü qadınlar, heyz və nifas olan qadınlar. Onlar da müəqqəti qılmır, yəni üzürlü möminət qadınlar. Qadınlar namazı harada qılır? Evlərində qılır. Və qadının evində qıldığı namaz, məsciddə qıldığı namazdan daha əfzəldir. Əgər qadın məsciddə qılarsa namazı, hansı səhvdə qılır? Ən sonuncu səhvdə. Kişilərə lazım olan nədir, qardaşlar? Namazı harada qılacaqsan? Məsciddə. Eşitmədim. Məsciddə. Məsciddə qılacaqsan namazı. Hansı səhvdə olmağa çalışacaqsan? Ön səhvdə. Bu kişilərin xüsusiyyətidir. Möminlərin xüsusiyyətidir bu. Məsciddə
cemaatla ve ön sefe haris olacaksan. Sahabeler bilirsen ne inirdi? O kadar haris idiler kabak sefine düşmeye ki birden bir tane yer olurdu. Bir adamla. İkisi de birden gelip oraya çatırdı. Ortalarında sohbet gelirdi ki kimin yerdi bu? Çöp atırlardı diye. Kime düşse odur hocam orada. Bugün kabak sefinde yer var. Gidip o mescidin o küncünde oturup WhatsApp'ına yazıyor. Gidip orada yatır. Sen kabak sefini itirirsen. Her iş o kabak sefini. Allah Azze ve Celle bizi ön sefte olanlardan etsin. Amin. Hem bu dünyada hem de ahirette. Allah Azze ve Celle'den dileyelim ki bizi güzel ibadet ehlinden, ihlaslı imanlı insanlardan etsin. Amin. Allah Azze ve Celle bizleri Müslüman kimi yaşatsın ve mümin olarak dünyadan köçmeyi nasip eylesin. Amin. Ve namazlarımızdan, niyazlarımızdan devamlı olanlardan etsin. Amin. Allah Azze ve Celle valideynlerimizi, zövcelerimizi, evladlarımızı ıslah eylesin. Amin. Ve sallallahu aleyhi ve sellem ve velik ala nebine Muhammed ve ala alihi ve sahbihi ecmaîn. İhlasla.com saytı tarafından takdim olundu.